Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 11 Ağustos 2023 yılın astroloji prognozlarını söyleyeceğim. İkinci 10 günlüğe de keçdik. Düşünürüm ki bu istiler de nihayet ki sona çatar, adamın nəfəsi kəsilir. Tərslikdə mən də gün orta ən isti vaxta çəkirəm, amma hər halda sizə xidmət bizim üçün şərəfdir, çalışacaq. Hər halda bir istiqamət götürürük, yayın istisidir, sosial durum pisdir, idarə etmə pisdir, insanlara əziyyət verir. Ona görə insanlar biraz ümid bağlayır, amma indi ümidə xidmət eləməsə də reallığı göstərən, bəzən acı olur reallıq, onları sizə çatdırır. Çünki bu tanışlıqla olan şey deyil, güzəşlə olan şey deyil, sırf planetar quruluşun soyuqqanlı trayektoriyasını sözə çevirib sizə çatdırmaqdır bizim vəzifəmiz, biz də onu çatdırırıq. Və keçək ayrı-ayrı bütlərin prognozlarına görə ümumi vəziyyət necədir? Əsas odur, bugün üçün ümumi mənzərədə nəzərdə tutulan planları həyata keçirmək, layihələri reallaşdırmaq, yəni təməli olan, bünövrəsi olan işləri inkişaf elətdirmək üçün yaxşı vaxtdır. Münasibətlərdə də kələ kötürdü belə deyək, gah müsbət istiqamətə yönələn, gah mənfi. O insanın durumundan asılıdır. Konkret hamıya bir proqnoz demək olmur. Hətta bir bürcə də deyilən hamısı doğru ola bilmir. Hər kəsin bir ovqatı var, fərd olaraq. Ona görə də müxtəlif cürdür. Amma ümumi proqnozlar belədir. Qoç bürcü. Saat 15-ə qədər, yəni günorta saat 3-ə qədər nəzərdə tutduğunuz planları reallaşdırmaqda heç bir problemlə rastlaşmayacaqsınız. Sonrakı müddətdə isə, yəni 3-dən sonrakı müddətdə isə ehtiyatlı olun. Axşam saatlarını evdə keçirməyə çalışın. Buğa bürcü. Qarşınızda duran bu mistik təqvimdə yalnız işgüzarlığınızı artırmalısınız. Yeni işlərə başlamaq haqqında sövdələşmələr aparın. Çünki bu addım böyük perspektivlərdən xəbər verir. Əkizlər bürcü. Müəmmalı bir tarixdir. Özünüzlə bağlı situasiyaları nəzarətdə saxlaya bilməyəcəksiniz. Yaxşı olar ki, etibar etdiyiniz adamları rəy ilə hesablaşasınız. Sizə kömək göstərəcəklərinə əmin olun. Xərçəng bürcü. Daxili gərginliyiniz xeyli səngiyəcək. Bu isə başınıza yeni ideya və perspektivli fikirlərin gəlməsinə səbəb olacaq. Həlli mürəkkəb olan işlərə girişməyin. Sizə pasivlik yaraşmır. Şir bürcü. Həqiqətə yaxın olan arzularla yaşayın. Bu sözü sizə tez-tez deyirəm əslində. Paxıl və bədxah adamların müdaxilələrinə fikir verməyin. Bürcünüzün hakimiyyətdə olduğu bu gözəl gündə enerjinizi boş şeylərə görə itirməyin. Qız bürcü. Daxili duyğularınızı tənzimləmək üçün fiziki işlərdən uzaq olun. Bugün ulduzlar məclislərdə iştirakınızdan da xəbər verir. Dəvətləri qəbul etməyə çalışın. Gün ərzində səhhətinizə də fikir verin. Yəqin ki, daha çox gün vurması ilə bağlı diqqətli olmalısınız. Tərəzi bürcü. Sürprizlərlə dolu bir gün yaşayacaqsınız. Kiçicik gərginlikləri və dövrü mübahisələri nəzərə almasaq, ətrafınızda cərəyən edən hər bir hadisə ürəyinizcə olacaq. Maraqlı görüşləriniz də gözlənilir. Əqrəb bürcü. Maraqlı yeniliklərə hazır olun. Bütün göstəricilər güclü olacağınızdan, təxminən 10 günün işini məhz bugün görəcəyinizdən xəbər verir. Amma bu proseslər daha çox nahardan sonraya təsadüf edəcək. Oxatan bürcü. İştirakçısı olduğunuz prosesləri gərginləşdirməyin. Qanqaraldan işlərə meyil etməsəniz, hörmətiniz artacaq. Günün ikinci yarısını bütünlüklə maliyyə məsələlərinin həllinə yönəldin. Oğlaq bürcü. Avqustun bu qəribə günü hamıdan çox sizin üçün uğurlu olmalıdır. Odur ki, vaxtınızı boşa verməyin. Müxtəlif ünvanlara baş çəkməklə maddi və mənəvi rahatlıq qazana bilərsiniz. Su tökən bürcü. Taleyə yüklü məsələlərin həlli üçün perspektivli təqvimdir. Mövcud problemlərinizi aradan qaldırmaq üçün əhəmiyyət kəsb edən adamlarla görüşün. Məsuliyyətsizlik etməyin. Balıqlar bürcü. Proseslərin inkişafı mənfi istiqamətdə cərəyan edə bilər. Bu səbəbdən də bəzi məsələlərdə ehtiyatlı olmalısınız. Bəzi məsələlər ona görə deyir ki, hər kəsin bir məsələsi ola bilər. Yəni, hər halda insanın özündə bir informasiya olur ki, bu mənə zərərlidir, yoxsa xeyirli, bəzən müəmmalı bir fikir yaranır, şübhəli fikir yaranır, şübhə varsa üstündən xətt çəkin, belə deyək. Gün ortadan sonra nüfuzlu və etibarlı adamlarla görüşməyiniz vacibdir, çünki bu sizin gələcəyiniz üçün əhəmiyyət kəsb edə bilər.
Belə dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.